Doktor, mənə lazer əməliyyatı olarmı? Hər hansı bir təhlükəsi varmı? Çox gözəl və çox soruşulan bir sualdır. Amma istəyərdim ki, texnologiya inkişaf eləyib və artıq mənim də öz avatarım var və öz avatarıma soruşmaq istəyirdim. Fariz, necəsən? Salam Fariz doktor. Yaxşıyam. Siz necəsiniz? Təşəkkür edirəm, mən yaxşıyam. Bir pasiyentimiz sual soruşub, istəyərdim ki, sən onu cavablayasan. Pasiyent soruşur ki, ona lazer əməliyyatı olarmı və ekzimer lazer əməliyyatı təhlükəlidirmi? Çox gözəl sualdır. Lazer korreksiyasına gələn pasiyent öncəliklə bunu bilməlidir ki, yaşı 18 yaşından böyük olmalıdır. İkincisi, həkim həmin pasiyentin buynuz qışasını, topografiyasını çəkir və buynuz qışanın qalınlığı və relyefdən nəzarət yetirir. Əgər onlar uyğundursa, ikinci mərhələdən keçir üçüncü, torlu qışa mərhələsinə. Torlu qışa mərhələsində də əgər bir problem yoxdursa və həmin pasiyentin dördüncü mərhələ dediyimiz son bir il ərzində eynəklərin nömrələrində ciddi bir dəyişiklik olmayıbsa, bundan sonra həkim qərar verə bilər ki, həmin pasiyent əməliyyata uyğundur və ya uyğun deyil.